Ukrayna Silahlı Qüvvələri Donbas təmas xəttində qondarma Donetsk Xalq Respublikasının hərbçisini snayper tüfəngi ilə vuraraq öldürüb. Unikal xəbər verir ki, bu barədə bazar günü qondarma qurumun Xalq Milis İdarəsi məlumat yayıb. Bugün 25-ci ayrı-ayrı hava desant briqadasının snayperi hərbi cinayətkar Küraşın əmri ilə Vernitoretsk vilayətində müdafiəçilərimizin mövqeləri istiqamətində atəş mövqeyindən atəş açıb. Təəssüf hissi ilə nəzərinizə çatdırırıq ki, xalq milislərinin hərbi qulluqçusu Respublikanın müdafiəsi üzrə xidməti borcunu yerinə yetirərkən həlak olub deyə məlumatda bildirilir. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar koronavirusa yoluxub. Yeniabas.com xəbər verir ki, bu barədə Nazirliyin Twitter hesabında məlumat verilib. Hulusi Akar səhhətinin yaxşı olduğunu bildirib. Qeyd edək ki, ötən gün Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və xanımı Əminə Erdoğan da koronavirusun omikron ştamına yoluxub.